Hamıya salam, bugün Reddit Redemption 2-yə qaldığımız yerdən davam edirik. Ən son yadımızdasa, əsasən yan görəv eləmişdik. Çox bir görəv tapa bilməmişdik, görəv eləməmişdik. İndi istəyirəm gedək, bir dənə yemək yiyək, tez bazar. Bir dənə yahnidən yiyək, bu Perisinin yahnisindən. Ondan yiyək. Sonra burada bir dənə görəv var, xəritədə gördüm. Nəysin, nəysin, hə, nəysin, Susan. Hə, nədir? Yaxşı gəldim. Nəsə, rəhtə o buradan, rəhtə o yemək yiyirəm, yeri ged. Aa, yeri ged. Aha, deyəsən, toyuq pişirib, hə, indi. Aha, qəşə toyuq pişirib, deyəsən. Biraz yiyək, biraz yiyək, biraz yiyək. Yiyək biraz, yiyək biraz. Aha. Yiyək gedək. Ged, ged, susun, yanma gəlmə, yemək yiyirəm, ged. Aha, ged, yanma gəlmə. Sonra kampda başqa nə edə bilər? Kampa bağışlayır ya bilər, ey. Bu görüm. Kampa bağışlayacağımız çox bir şey yoxdur. Qocaqım, bir şey zəf var, əşyacaq. Sabah xeyir, gələn. Gözlə görüm, bağışlayaq görənə bağışlayaq bilər, bunun nəyimiz var? Ətimiz var, bağışlayaq görəsən. Bağışladı mən hamısın. Çövdə lazım olsa şey eləyərik də. Özümüzə lazım olsa bıraraq çövdə. Burada nəsə şahət var, dayan. Buradır, çatdı. Burada nəsə, sual işarəsi var, dayan. Aha. Bu nə var burada? Dayan, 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 bu nə var? Arxeoloji qazıntı, yığın ağarsan sən. Aha. Ayxı, nə casus, nə işləyirsən sən burada? Bu nəsə ağrım zaddı. Basta o qədər dəyə soxuyub, başı qaçıb. Aha, mən də, məmnun oldum, məmnun oldum. Mən də. Yiyərəm, yiyərəm, niyə şəməyirəm əm? Aa, bu nədir? Kofildir, metraqdır, bu nədir belə? Maşın da var, hə, atı var, da tarabası. Faytonu. Nəsə, dinozavr sümürlərini tapıb, buna göndərməli şeylə. Elə bir yerlərində, məsələn, buradadır, oradadır. Burası, qardaş, yəni, bu biraz qəriz məsələdir, yəni, biz necə tapacaqdır onları? 30 dənə sümür tapmalıyıq, bax, 30 dənə. Sonra gedib postdan buna yerin göndərməliyik, ki, əfran yerlərdir. Ev yox, gedək görək, görəsən, yalandan buna yer göndərsək, bundan pulara bilərik ya yox, yəni, yalandan yazsam ki, məsələn, də fran yerlərdir. Nəsə, belə-belə hirə gəldi ağrıma, biraz görə verir, aha, burada kamp var, nəsə, də. Getdim, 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 getdim. Getdim, bax, getdim deyirəm. Amma sizcə mən gedəcəmmi? Təbii ki, gedməyəcəm. Qorxdum, qorxdum, hələ sizdən qorxdum. O da şey qəl ki, deyəsən, qorxdu bizdən. Dən, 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 dən. Dən, yox, məncə hazırlıq məyəcəm burdan, bax. Əyr aşağı, əyr aşağı, əyr aşağı. Çoxdur ha, çünki. Birin başından vura bilsən. Dəyəm, biri getdi, qəşər, qəşər, qəşər. Aha, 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 biri də getdi, biri də getdi, biri də getdi, biri də getdi, biri də getdi. Biri də getdi, biri də getdi, biri də getdi. Aha, biri də getdi, biri də getdi, biri də, biri də, biri də. Aha, öldə, öldə, dayıca sən. Dəyəm, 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 iki nəfər qalb, iki nəfər çox deyil. Aha, biri də getdi, yəsən. Aa, qardaş, niyə ölmürsən, axıqsən? Öl də day, öl də day, öl də day. Allah haqq ölmür bunlar, öl də qardaş. Aa, bunlar niyə ölmür? Aa, bunlar niyə ölmür? Aha. Ölmə, ölmə, buna ölmə. Qəşər. Gördüz ə, gördüz kimdir qalxaq, gəlin bura indi, gəlin bura, gəlin indi əmrisi yağmalısın, drisk oluydu bunlar. Drisk oluydu bunlar, qəşək, aha, drisk oludurlar. Qəşək, amma qəşək bitirdim, üç nəfər. Çünki bunları o dəqiqə saldırmaq, yəni gedib o tərəfdə hazırlaşmaq, sonra saldırmaq daha məntiq. Aa, dörd nəfər öldürmüşəm, mən üç nəfər saymışdım, dörd nəfər imiş. Biri getdi, biri getdi, biri getdi. Aha, biri də getdi, biri də getdi, qəşək, qəşək, qəşək. Biri də getdi, qəşək. Ayda, o kim idi vurdum?
Niyə mənim onurum düşdü ki? Dəndə, mənim onurum niyə düşdü? Abi biri gəl üstünə. Haydi, haydi, tezləş, tezləş, tezləş. Tezləş, tezləş. Qəşər, qəşər, qəşər. Qəşər, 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 qəşər. So, qəşər. Konkret burada bir qətriyam elədi, dayan. Qəşər, ödür ofdusu. Diris qoldu, yəni bugün yaxşı günümüzdək, həqiqətən. Bir görəb olmazsa, yəni bunları ödürmək mənə çox təz verir, həqiqətən. Qəşər, abi, kəmərləri harada satar, bizə bu qədər kəmər verir oyun. Yəni bunları yağmalıyaq, tez, qəşər pul da çıxırlar öz üstlərindən. Həqiqətən, bunları ödürmək yəni mənim üçün böyük bir şərəfdir. Şərəfsizdə mən harada tuturqa gələr arxamda. Kimdir bu, nə qar burada? Samirç. Kimsən ki sən? Yaxşıdır, kimsən ki sən? Yoxa mənə niyə şantaj edirsən ki? Nəsə qədər, əl dəymirəm, yəni adam deyir ki, mənim bölgəmdə durma. Yəni, sözə durma. Bax, üzəsən. Dən, üzəsən, qardaşım, sən gəl bura. Bayaqda mən o qədər ödülü oxusurum, tamam. Yəni bir dənə sənə ölmərəm də qətiyyən. Ayda, niyə düşdü onurum? Ayda, mən çıxıb gedirdim, o mənə gəldi, üstümə. Hətta onda qoy, yağmağın təmiz düşsün olurum. Allah haqqı, böyük bir haqsızlıq deyə bu, mənim onurum düşməməli idi, yəni. Atım da qaçır, atım da bir şey olan kimi mənə çətin vəziyyəti qoyub qaçır. Niyə qaçsan, Nədir, kimdir bu kömək istəyir? Nə oldu, qara, nə oldu, ay qara? Nə oldu, qardaşım, nə oldu? Gəl bura görəm. Ayda, İran vurdu bunu. Silahı o görmüyor, nə? Dən. Bu midən zəhərin çıxadar. Biraz onurumuz atsın, ha kişi. Çıxar, zəhərin çıxar kəra. Biraz onurumuz atsın. Özüm ağım, bizə nəsə eləyəsən, silah zat çəkəsən, vararım sən. Keçən dəfə də biri silah çəkdi. Davay, kəra. Qəşə, onurumuz axdı. Kəra, sən borcu ödəyəsən bugün. Nəsə, sağ ol, ayda bir nə qədət elədi, yəni onurun atmağı. Bir dəqə, burada nə var belə, nə öldürmüşük? Burada nəsə iz var. Nə iz var burada? Aha, İran, dayan. İran var. İran kimi öldürüb? Aha, yerdə. Bu bir dənə üzəyə dərsin. Yiyə bırak bunu. Ətin qoyarıq ora. Bir dənə kamp quraq bəlkə. Hava qaramıyor, bəra. Hərəkçə qalsın. Kampı birazdan quraq. Gidək. Atımız anı. Nə sıra hərimiz ara. Yəni, nə görsə quraq da. Aha. Qəşər. Bacı ödürüz, qəşər. Bunu üzəyirə. Maraqdı nədir bu? Bu yaxşıdır. Elə bunu götürək ətin. Birazdan pişirib yer. Biraz qabağa gedək. At da dincərək, özümüz də dincərək. Dərisini də verərək personal da yəqin ki. Sonra getdi içərə, getdi. Ataq bura. Nədir, nəyə baxsan, nədir? Nəyə baxsan? Su get, dayanma, su get. Bura mənə lazımdır. Burada ev var bir dənə. Bax, qaşınıram, gedəcəm ora. Bura nə evdir belə? Walking Dead-də şey oxşur. Merin ev deyil bura. Qardaş, bura Merin ev deyil. Köhnə bir yerə də oxşur. Aha. Ayda, hə, bundan desən evinə şey gəlib, bank gəlib, hər şeyini aparıb. Bundan borcu olub, bank gəlib, hamısını əqərindən alıb. Şərəfsiz bank. O bağlayaq, buraya bunu. Sonra gedə bu John-un yanı. John hani? John burada olmalıdır, aşağıda da, orada da o. Piyada gedək, biraz da piyada gedək, o ayağımız asılsın. Hani bu John? Yuxarıdadır, dəyəm. Son.
Nəfəs nə? Son. Aha, bu bizə öcə görə verəcək. Ha, bu şeydir, bu adı nədir? Birinci missiyada gəyib qurtarmışdıq bunu. Bu odur. Ha, bu odur. Bunu qurtarmışdıq, nəm qar yağmışdı zaf. Bunun üzü zadı püsündə idi. Deyəsən, Abigail'in yoldaşıdır da bu, əridir. Aha, nəsə qatar soyacaq yenə. Ha, dinamit, silah, belə şeylər lazımdır bizə. Görək, görək, görək nə edirik. Nəsə petrol maşını tapmaq deyəsən, benzin maşını. Niyə getdi qardaşım, niyə getdi, sataşmıyım da mənə də. İyy, Allah, istəmirəm də qardaşım, yəni sizlə danışmaq istəmir, dönəm qəyəm. Niyə belirik, siz mənə niyə sataşırsınız, dayan. Dayan. Buradan, dayan, yemək hanı yemək. Bir dənə gedə yeməyi yer bitkə. Ayda, Allah hanı olsun, bu niyə yemək pişmir? Allah haqqı, bu qazanır bunu. Dəyənirəmsə buna şeylər verməyə bax. Get, get, get. Aha. Nə tapdın? Nə oldu, nə tapmısan? Aha. Nə var, həkimin ofisində nə var? Nə oldu? Aha, həkim var deməli. Həkimin ofisində çox adam girir, amma çıxmır. Aha, bir dəqiqə. Narahat olma. Narahat olma, narahat olma, tiri. Narahat olma, qaqan onu hər yiyəcək, sən gel. Çox demiş, sarı yaman çox adı, dedim, yoxdur. Aha, bu nəsə soyğun deyir, yox, soyğun eləmək istəmirəm. Yox, yox, yox. Soyğun eləmək istəmirəm. Gec edək həkimin yanına. Gə bundan soyğun eləyək, gə bundan soyğun eləyək yada. Birdən bundan soyğuna gedək. Sonra həkimin ofisini araşdıraq, çünki bu adam oturub burada yəni. Buna bir iş verək, gözlə. Bundan bir iş görək. Xavi, nə edəsən, Xavi? Aha, bir də eşitdim, ev soymaq istəyən. Aha. Nə var, evin içində nə var? Bilmirsən, bəni edirsən. Qəşəb pul var içində evin. Gedək, ödək, ödək, gedək. Yəni, sən gedmək istəyənsə, mən səndən örmə gedərəm. Gedək. Hadi, yemək yiyə bilsəyədik. Ayxı, gedək, edək, Xavi deyəcək, sonra yemək baxdırdı, mən sənə deyirəm. Onu pişirməyib deyəsənə qədər. Getdik, biz gedək ev soyaq, nə bilim. Adam öldürək, ödür ofisi öldürək, Driscoll öldürək, bu da otursun burada, bilinmir, yemək pişirir, dincəri, satış eləyir, alış eləyir. Tranquilo, hə? Yaxşı. Yaxşı, gedək, gedək. Gedək, səni izləyirəm, gedək. Bəs testəyə gəsəz zor olar, amma gedmirsən, ediyor. Buradan yanı batışı, buradan nə gündədir, burada yəni pul olma ehtimalı. Yaxşı, yaxşı, gedək. Gedək, birini məkana baxaq. Yaxşı, az danışda, qardaşım, gedək, çıxaq da az danışda, az danışda. Buradan baxacaq. Ha, hanı? Yo, ev böyük deyək, çünki evi mən görmürəm. Aha. Nəyək? Burada pul yəni, burada yəni inanmıram da pul olsun. Dəyəm, buna da baxam, qoy. Nəyə, bəlkə adam çağırar, dəstək çağırar bəlkə. Necə, necə, necə seçəcəyik başqa tərəfə, dəyəm. Gəlirəm. Hara desən gedirik, Allah haqqın xeyri eləsin. Amma yəni, heç xeyirə gedmir də bu. Hadi, atla gedərdik də, niyə piyada gedirik? Nəyə, ağacları kəsərsən, nəyə, indi ağac var da görmək olmur, mən də görəmirəm də. Deyil, ağac var, evi görəmirəm. Qardaş, ağacları kəsər, nəyə? Aha. Bir dənə, Allahım da olsun, 5-10 manatdan ötürü düşmüşək otaqayı. Yəni, burdan heç olmasa bir 200 dolar qazanmasam. Hə, yaxşı, yaxşı, yaxşı. Mənim səsim eşitdi bu, nə olduysa, deyil, səssiz o. Burdan bir ən az bir 5, bir 100 dolar. 100 dolar qazanmasam, inan ki, xavi, səni öldürəcəm. Dedim qara. Aha. Yaxşı, hansı, haran? Xavierin ağzının içində girməyəm, dəyən. Ha, nə onları?
Havda değil onlar. Ha. İki nəfər də. Bəlkə bıçağı götür, hey. Yaxşı da sən deyir, de sən niyə yayınmırsan? Aha. Nə danışıyor bunlar? Bu nə deyir, bu nə mühafizədir? Aha, ağa məsələsidir. Biz gedək. Biz gedək. Ağa məsələsidir. Yəni sağdıracaqsa sağdıraq. Yəni bunları ödəmə tut məsələ deyil. Yo, başa düşmürəm. Başa düşmürəm. Yəni sağdıracaqsa sağdıraq öldürəydi. 3 nəfər də qədə. Aha, yaxşı. Aha, nə edirsən? Yaxşı. Məndən günah getdi. Abə desən gizdən. Abə desən ki gizdən də. Bəlkə o tərəfdə gizlənməyimi istəyir mənim. Qoy görüm. Aha. Bəlkə burada gizlənməyimi istəyir. Aha. Aha desən tərəfən aha. Bayaqdan denən də. Bayaqdan deyin ki, sən orada gizlənməyi istəyirəm də. Aha. Aha. Niyə də o? Ay, bayaqdan deyin də əvə. Aha, dayan. Dayan, yandırdı. Sən o yandırdı, dayan. Yandırdı, dayan. Dayan. Bunu bıçağını öldürə bilər, görəsən. Bu bir nəfəri. Gözlə. Bunu bıçağını öldürə, gözlə, silahımızı götürək. Qəşək. Ay, doğdur. Qəşək. Başqa, görmürəm axı. Qəşək, ayda. Xavi, qoyunsan, Allahında olsun. Mən geyib qədər sakit adam öldürəm. Bu bambalıq elədir, bu dən görüm. Cür kimi canım doğru zat. Özüm, mən də deyirəm qardaş, mənim canım var, mən niyə öldürüm? Allahın da sən bambalıq deyə bu. Ayda, cür kimi. Mən gedib bıçağına adam öldürəm. Kişinin oğlu odan əmin ağırır. O boyda səs çıxdı. Elə bu səs çıxardan elə mən çıxardadım da. Ayda, cür kimi. Öldürmüşdüm, elə bilirsin. Gözlə, biləyəm bundan deyək. Sədə özüm sağdıracam, yeri. O sənə neyirəm? Aha, gel, yandır da var, yandır yenə. Qoyunsan, ne qoyun? Elə bil ki, uşaqsan. Uşaq deyirəm. Yandırdın? Həfsə. Nə qədər başından var, ha? Qəşə. Narahat olma. Dön. Aha, biri getdi. Biri getdi, dön. Narahat olma. Narahat olma, başqa ada var. Dön. Buradan vur, adam vuruyor. Adam vuruyor, yoxdur axı. Aha, qadaş, haradadır o? Aaa, görmürəm axı, evin içindən vurur, nədir? Yuxarıdan vurur o. Sənirsən, kimsən axı, ay tura. Dözə, hanı bu pürəkənləri? Dən. Ay, sizin mən. Ay, öldür. Qəşər. Yuxarıdan vurulmuş, yerə bayaqdan itin qızı. Dən, canım, dən. Bir dən, tez. O, biz silahı da götür gedək. Başqa. Bu nədir? Atı vururam bayaqdan mən. Qəşək. Bax, bunu bəyəndim. Bax, bunu tıqradım, dən. Başqa.
Oyda bak, bu başka mesele. Gördün nə? Gördün nə? Bir dəqiqə, bir dəqiqə bunları yağmalıyım. Gördün? Ha, bunların üstündə nə çıxacaq ki? Burası dindir. Baxırıq. Buradadır. Haradasa buradadır. Yəni, buranı bu qədər qovdurarsa, o buradadır da, dayan. Olsa yuxarıda olacaq, kərə, dayan. Mən də yuxarıda olar. Gözlə. Yuxarıda olacaq olsa. Bu vurdu bizi. Qadın vurdu bizi. Öldürür deyə az qalsın. Gözlə gəlir. Qoydan bunu da yağmalıyım. A, burada sandıq var axı bir dənə. Gözlə. Sandıq var. Gözlə bir dənə. Gəlirəm, gəlirəm. Bir dənə sandıq var axı. Gözlə. Aha, pul tapdım. Pul tapdım. Qəşə. 50 dolar. Aha. Mücəffəz zat tapdım, hə. Aha, bir dənə də 50 dolar. Qəşə, qəşə. Gözlə də burdan da tapdım da gözlə bir. Sən nə səbirsiz adamsan. Aha, neyim? Gözlə, gözlə bir dənə gücəyə, gözlə bir dənə köməyim sənə, əmin sən kömək eləsin. Aha, bunun altından 300 dolar çıxsa zorlar, Aha, qəşə. Aposto 100% biz burdan çıxanda da bu qadam qaya gələcək. Yəni götürüb getməli. Nə var ki orada? 10 dolar var da. Heç yuxarıda tapdığımızı buna deməyək. Məncə, yəni yuxarıda tapdığımızı buna deməyək də. Çünki, yəni nə bilir, yuxarıda isə tapmadım, haqqa. Xavi. Xavi yaxşı dost, yəni Xavi yerə. Bana nəsə, bana çöldə bana adamlar gələcək, bax, bana bax. Nə qədər pul tapdıq. Bunlar da bir dənə yağmağı yağdı, yəni pulumuz başımızdan aşmır ki, yəni ən azından. Bunlar bir dənə yağmağa. Burası yəni hər an gələ bilərər, ondan qorxur adam. Bir dənə yağmağa yağ. Yağmağa da təpiqəmə, dəyən. Çayqa bir dənə yağmağıyım. Ye, bəsindir, getdi. Atı, həqiqə də çapıram. Ayda, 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 ayda! Sırada öldə. Ayda, diril dizim yoxdur da. Ayda, diril dizim yoxdur. Neyliyək? Heç nə də qaldı burada. Heç nə qaldı burada, atımız getdi. Diril dizim yoxdur, çünki yəni. Öldürək bunu, öldürsən nə olur, bir dənə basım qal. Oyda. Aa. Aha. Aha. So. Özüm də dərisindən zaxtan izləyirik. Eyrin götürək bunu. Aha. Başqa nə var? Ayda, indi əlimizdə bundan necə qaçdı? Bir dənə at tapmalıyıq, özüm də. Ayda, ayda, ayda. Gözləydi, aya başımıza düşdü. Gözləydi, Allahın olsun. Yəni. Gözlə bir dənə at tapacaq buradan, Nə axtar, taksi zat da çağırmaq olmur ki. Taksi çağırsan. Get, get, sən ara, qardaşımsan, get, bitər də olsa get. A, qabaqda nə var? Ayı var, ya qabaqda. A, dəyən. Özüm ölüm, qabaqda ayı var. Ayı, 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 dəyən, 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 dəyən. Ayı, dəyən, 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 dəyən. Dəyən, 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 dəyən. Ay, ay, vırma, vırma, eləmə, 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 eləmə. Qardaşım, seni sevmə. Ay, sal, bıçağı vır da vır bıçağı ona, ay, ay. Aha, aha, aha. Gördün mü? Gördün mü? Gəl, qal. Gördün mü? Ay, qardaş, bu nədir? Səbimdən patlayıram, Şərəfsə bax, sən. Buna bax, Öldürür deyə məni, iç deyə qanımı. Bir dənə at tapmaq lazım deyə təziriyə. Deyə olmayacaq, Ay, dözə, bunun dərisi qəşəkdir, Bunun dərisi qəşəkdir. Bir dənə at tapmaq lazım. Allahaq öldürür deyə bu bizi. Geç, çimərik, gələm. Çimərik. Çimmək lazımdır təziri şəkildə. Çox pis bizi şey elədi. Dayan. Bunu gəbirik yerdə. Bunu qoyaq buqa. Eyrimizin yanına.
Hani atımız nefis öldü. Çok vaxtsız öldü. Vaxtsız öldü. Deyin. Onu koyaq buğa gel. Gidə deyin at tapaq. Deyin başka çıxış yolumuz yok. Deyin onu da. Ayıq yiyeceğim. Yani bunun atını almalıyam. Ağından. Deyin. Bunun atın yani almalıyam. Ağından. Yani başka yolum yok. Deyin. Bir de necə. Yani onu düşsə də ne olsa da. Yani ki. Yani bunu götürməliyəm de. Bunu götürməliyəm. Ayda kaçma kaçma kaçma. Hara kaçırsan isen. Sen hara kaçırsan. Sen hara kaçırsan. Bir dakika bunu yağmalıyam da gel. Gözler. Gözler. Köşe yapar. Çiğnimizde özel etimiz de var. Gözler. Təzə atımız xeyirli olsun. Bunu bir dana sığa çekek. Anamız düşsün de, yani bu boyduğu, yani ben piyada gidemem de. Gidelim. Gidelim, yani bu boyduğu, ben getireyim piyada gidemem. Gidelim, öz şişimiz yok. Ay, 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 ay. Ayda, ayda. Öldü bu. Bu ölmesin de sana, ölmesin. Öldü ha bu da. Ayda. Bu da öldü. Öldü bu. Öldü bu. Ayda, mənim sözüm yoxdur da, durduq yerə. Yəni, cinayət işləri ilə, heç nə. Qoy gedək biraz yataq burada. Ən yəni, aya, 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 aya. Burada bir dənə kamp quraq. Yataq. Səhər açılsın, yəni çox yataqda, biraz yataq. Ha, gedək şeyrəm dünyana. Ayda, hanı mənim ayı şeyim? Ayda, oğulluyu bıraq, ə. Allah'ın da olsun. Bu hayat yani neyse bir tane kamp kurak. Şefim kaçtı ya Allah'ın da olsun. Ay postuma parı bari mənim. Neyse bir tane bunun yanında görək. Yanında yatağı burada yıxıraq. Ürək. Hayda olmadı da kardeş. Yani yaraşmadı. Bilsem yaraşmadı. Yataq, yataq. Nə qədər yataq? 12 saat yataq. Bəsdir.